Aziz izleyiciler, selamun aleyküm. Kalkın diyor, kalkın, kalkın. Salamlar, hanımlar, necəsiz? İnşallah hər kəs yaxşıdır. Söz verdiyim kimi, yəni uşaqların yarışından olan kadrları lokalına gətirmişəm. Axır ki, bu keçən dəfəki vlogun ardıdır. İnşallah bəyənərək izləyərsiniz. Düzdür, valihin bəzi kadrları yoxdur, amma yenə də əlimdə olanları paylaşdım sizlərlə. Salih, buna bak. Emiye bak. Abi yine. Sağ vaxtında dedim ki ama benim canımım. Al uşaqlar. Al ya. Thank you.
Artıq qızlar çoxdan yola düşmüşük. Biz yarışdan çıxanda saat 6-7 olardı. Artıq yola düşmüşük. Yolda uşaqlar düşüblər. Uşaqların hərəkəti. Mən həyatda deyiş ora getdim. Həyat. Və artıq çatmışıq. Və hər birinizə öz təşəkkürümü bildirirəm. Son vlogdan sonra həqiqətən də yazdığınız gözəl yorumlar üçün, dualar üçün Allah hər birinizdən razı olsun. Həqiqətən də tanımadığın insanların duasında olmaq çox gözəl bir hissdir. Sağ olun, var olun, əziz bacılarım. Allah hər birinizin övladını qorursun. Övladı olmayan bacılarımıza Allah övlad nəsib eləsin. İnşallah bəyənərək izləmsiniz. Gələn vloglarda görüşərik. İnşallah qarşıda da gözəl vloglarımız olacaq. Valehin ad günü yaxınlaşır. İnşallah ad günü vlogu olacaq. Sağ olun, özünüzə yaxşı baxın. Öpürəm hamınızı.